Vətən müharibəsinin ən populyar komandirlərindən biri haqqında ilginc xəbər yayılıb. 44 günlük savaşda xüsusi fərqləndiyi və Şuşanın alınmasında müstəsna rol oynadığı deyilən Naxçıvan xüsusi təyinatlılarının komandiri Polkovnik Tehran Mənsimovun ordudan təxris edildiyi haqda məlumat yayılıb. Məlumata görə onun yerinə artıq Haqverdi Dadaşov adlı bir hərbiçi də təyin edilib. Tehran Mənsimov bu savaşda qazanılan zəfərlərlə əlaqədar ölkə başçısının təltif etdiyi hərbiçilər arasında da yoxdur və zəfər paradında da iştirak etməyib. Yayılan məlumata görə Tehran Mənsimov əmrə tabi olmadığı səbəb göstərilərək ordudan uzaqlaşdırılıb. Onun savaş zamanı Xankəndiyə girdiyi və yuxarı komandanlığın geri çəkilmək əmrinə tabi olmaq istəmədiyi indi də buna görə cəzalandırıldığı deyilir. Başqa bir səbəb kimi isə onun cəbhədən foto və video çəkilişlər yayması göstərilir.